hörmətli prezidentimiz İlham Əliyev cənabları, çox hörmətli xanım Mehriban Əliyeva. Dəfələrlə sizə məktub və teleqramlarla müraciətlər etsəm də, müraciətlərim sizlərə çatdırılmır. Kanalımıza Zərdab rayon Çallı kənd sakin Mehman Məmmədov müraciət edərək deyir ki, o Simvol 2012 MMC-nin direktorudur və onun şirkətinə İqtisadiyyat Nazirliyi lisenziya olmadığı üçün heç bir tikinti işi vermədiyini deyir. Dəfələrlə Nazir Mikayıl Cabarovun qəbuluna düşmək istəsə də, ona pandemiyanı əsas gətirərək qəbul etməyiblər. Şikayətçi bununla yanaşı Fövqəladə Hallar Nazirliyindən də giləylənir. O bildirir ki, 2010-cu ildə Kürd aşqınları zamanı onun evi qəzalı vəziyyətə düşüb. Məsələ ilə bağlı Nazirliyə müraciət etsə də heç bir nəticəsi olmayıb və onu qəbul etməyiblər. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Çox hörmətli prezidentimiz İlham Əliyev cənabları, çox hörmətli xanım Mehriban Əliyeva. Dəfələrlə sizə məktub və teleqramlarla müraciətlər etsəm də, müraciətlərim sizlərə çatdırılmır. Bütün bunlarla əlaqədə olaraq mən internet kanalları vasitəsilə sizlərə müraciət edirəm. Siz dəfələrlə çıxışlarınızda vurğulamışsınız ki, hər bir vətəndaşın şikayətləri bu gündən sonra dinləniləcək, baxılacaq və vətəndaşların rifahı yaxşılaşdırılacaq. Amma bugünkü gündə mənim İqtisadiyyat Nazirliyinə etdiyim müraciətlər heç bir nəticəsini vermir. Belə ki, mən Simvol 2012 MMC-nin direktoruyam. Lisenziyam olmadığı üçün mənə heç bir tikinti işi verilmir. Buna da əsas yatırırlar ki, lisenziyam olmalıdır. Bütün bunlarla əlaqədar olaraq İqtisadiyyat Naziri Mikayıl Cabarov cənablarına məktub və teleqramlarla müraciət etdikdən sonra Nazirliyin əməkdaşları mənim lisenziya almaq üçün müəyyən olan sənədlərimin hazırlanmasını bildirdilər. Həmin o sənədlərin hazırlanması üçün isə mənə 5 mühəndisin olmasını, lazımi texnikaların olmasını və şirkətimin sığortalanmasını tələb edirlər. Amma mən cənab Mikayıl Cabarovun qəbulunu tələb etdikdə isə onlar mənə pandemiyanı əsas yetirərək Mikayıl Cabarovun pandemiya şəraitində vətəndaşların qəbul etmədiyini bildirirlər. Əgər belədirsə, cənab Mikayıl Cabarov vətəndaşların pandemiya şəraitində qəbul etmirsə, onda mən pandemiya şəraitində həmən o deyilən sənədləri necə hazırlayım, necə iş görmək üçün, lisenziya almaq üçün bu sənədləri necə düzəltim? Bütün bunlarla bağlı sizə müraciət edirəm. Hörmətli cənab prezidentimiz İlham Əliyev, hörmətli xanım Mehriban Əliyeva. Mən sizlərdən xahiş edirəm ki, vətəndaş narazılıqlarına səbəb olan nazirliklər haqqında ölçü tədbirlər görəsiniz. Belə ki, hər bir vətəndaş incidilir, yerlərdə incidilir, nazirliklər tərəfindən qəbullar keçirilmir, pandemiya əsas götürülür. Bununla bağlı sizə müraciət edirəm. İkinci şikayətim ondan ibarətdir ki, Fövqəladə Hallar Naziri Kamaləddin Heydərov da Mikayıl Cabarov kimi vətəndaşları qəbul eləmir. Məlum Kürd aşqınları ilə əlaqədar, 2010-cu ildə məlum Kürd aşqınları ilə əlaqədar olaraq mənim evim qəza vəziyyətindədir. Bütün bunlarla bağlı dəfələrlə Fövqəladə Hallar Nazirliyinə müraciətlər etsəm də, yeni ilə məni Kamaləddin Heydərovun qəbul etmədiyini bildirirlər. Rayonları qəbul keçirdiklərini bildirir. Amma son bu 2020-ci ildə pandemiya şəraiti yarandıqdan sonra nəinki rayonlar, hətta nazirliyin özündə də qəbullar keçirmir. Mən bununla bağlı onlardan onlayn qəbul tələb etsəm də, onlar mənə onlayn qəbulun da keçirilmədiyini bildirirlər və mənə deyirlər ki, bu təkcə nazirliyin təkcə məsələsi sizin məsələniz deyil. Dövlət əhəmiyyətli məsələləri var, sizin məsələləriniz buna aidiyyəti yoxdur. Mən sizdən xahiş edirəm. Sizdən kömək istəyirəm, sizdən tələb edirəm ki, nazirliklərə şəxsi tapşırıq verilsin ki, vətəndaşlar incidilməsin, vətəndaşların şikayətlərinə baxılsın. Mənim evim qəza vəziyyətində olmağına baxmayaraq, mən heç bir yerə köməyim yoxdur. Heç bir yerdən kömək ala bilmirəm. Mən sizə müraciət edirəm. Üçüncü müraciətim ondan ibarətdir ki, hamıya məlum olduğu kimi, 2020-ci ildə məlum COVID-19 pandemiyasının sürətlə yayıldığı bir vaxtda, Bizim evdə də 2021-ci ilin mart ayında ailədə 4 nəfər olsa da 4-ümüzdə koronavirus pandemiyasına, virusuna tutulmuş, infeksiyasına yoluxmuşduq. Bütün bunlara bağlı İcbari Tibbi Sığorta Agentliyinə müraciət etsəm də, onlar mənim məktublarımı əsasız qoymuşlar. Mən müraciətimin, İcbari Tibbi Sığortaya müraciətimin ondan ibarət olmuşdu ki, mən ailədə 4 nəfər həmən o infeksiyaya yoluxduğumuz üçün dövlətimiz tərəfindən ayrılan pulların hesabına bizlərə lazım olan iynə dərmanlarının pulsuz verilməsi ilə bağlı müraciət etmişdim.
agentliyin işçisi mənimlə əlaqə saxlayaraq mənə bildirmişdir ki, siz hansı xəstəxanada yatmışsınız? Mən ona dedim ki, xeyr, mən ev şəraitində müalicə, biz ev şəraitində müalicə almışıq. O mənə bildirdi ki, siz ev şəraitində müalicə aldığınız üçün sizə iynə dərmanlar pulsuz verilmir. Siz gələ xəstəxanada yatmalısınız. Mən bilmək istəyirəm, cənab prezident. Bu pandemiya infeksiyasına yoluxucu xəstəliyinə tutulanlar, ev şəraitində yatanlar hökmən xəstəxanada yatıb müalicə olunmalıdırlar. Dövlət tərəfindən ayrılan pullar, vəsaitlər hesabına iynələr o xəstəxanada yatmaq üçün vurulmalıdır. Ev şəraitində yatanlara aidiyyəti yoxdur bunların.